Apple artıq 10 ildir ki, yeni iPhone-ları istifadə edir və hər il yenilənən iPhone-lara yeni funksiyalar gəlir, yeni texnikaya xarakteristikaları yaranır və bu doğrudan da istifadəni daha da rahatlaşdırır və yeni imkanlar yaradır. Amma onu qeyd etmək istəyirəm ki, artıq neçə illərdir Apple iPhone-larda olan və yaxud da ki, Apple məhsullarında olan iCloud xidməti ən əsas funksiyalarından biri olaraq qalır. Düzü deyim, insanlar onun haqqında tam məlumatı olmadığına görə ondan istifadə etməyə bacarmırlar və doğrudan da çox böyük problemlər yaşayırlar. Hətta telefonu belə blok olmaq, yəni blok olur, ondan istifadə etmək imkanı artıq mümkün olmur. Və heç bir yerə, yəni çox yerə müraciətlər bu problemləri həll etmir. Çünki doğrudan da iCloud yəni elə bir xidmətdir ki, məhz telefon itərkən, orlanarkən ondan digərləri istifadə edə bilməsin deyən bu funksiyanı yaradıblar. Yəni iCloud-la bağlı yaranan problemlər nədən qaynaqlanır? İlk növbədə belə deyək ki, telefon alarkən kimdənsə xahiş edirlər ki, satıcıdan ki, proqramlar yazsın, o da tənbəlliyindən və yaxud da ki, hər hansı bir tələsdən, vaxtın olmamağından götürür öz hesabından yükləyir proqramları və yaxud da ki, hər hansı bir e-mail yaradaraq onu aktivləşdirir və sonra da parolunu verir. Parol da sonradan yaddan çıxır. Belə deyək, telefonu update olarkən, sistemi update olarkən avtomatik sizdən həmin parolu istəyəcəkdir, e-mailı istəyəcəkdir. Əgər o yoxdursa, deməli problem yaranacaqdır. Ona görə bunun öz e-mailinizə bağlı olmağı çox vacibdir. Digər bir problem, deyəlim ki, təzə iPhone modeli çıxıbdır və ailənin başçısı gedib hamı üçün iPhone-lar alır, həyat yoldaşı uşaqlar üçün son model iPhone-ları hamıya yetirib paylayır və öz accountuna yazır ki, orada App Store-dan proqramları yükləsinlər və nə olur? Avtomatik sinkronizasiya olur, bütün kontaktlar bir-birinə qarışır, şəkillər bir-birinə qarışır və yaxud da ki, hər hansı bir məxfi məlumat digərlərin, ailə üzvlərinin telefonuna keçir. Ən azından məsələdə ki, deyəlim ki, öz sevgilisinlə bir selfie etdi, avtomatik həmin selfie onun qadınının telefonuna qeyd olacaqdır. Bu da çox böyük problemlərə, dava qırxın və s. gətirib çıxarda bilər. Digər tərəfdən iPhone oğurlanarsa və yaxud da ki, deyəlim, siz iPhone 10 almışsınız, avtobusda, metronda və yaxud da ki, avtomobildə hər hansı bir yerdə cibinizdən düşdü, çantanızdan düşdü və yaxud da ki, bir problem oldu, telefonu itirdiniz, iCloud accountunuz olmazsa o telefonu tapmaq şansınız yoxdur. Və siz yenidən gedib həmin 10-cu versiya telefonu almaq məcburiyyətindəsiniz və 2 qat kredit ödəyəcəksiniz. İnsanlar var, bir neçə iPhone-dan istifadə edir, müxtəlif operatorlardan və yaxud da ki, fərqi yoxdur, 2-3 telefonu olan insanları tanıyıram və o hər dəfə yeni nömrəni iCloud olmazsa əlbəttə məcburdur hər telefona əlavə etsin. Amma ümumi sinkronizasiya olarsa bir telefonu yazmaq yetərlidir, digər telefonlarda, iPad-də, hətta kompüterlarda avtomatik sinkronizasiya keçəcəkdir. Deyəlim ki, iş günündən sonra gəlmişsiniz evdə, rahat divanda uzanmışsınız, telefon isə başqa otaqda zaryadqadadır, siz zəng gəlir, SMS gəlir və yaxud da siz zəng etmək istəyir, SMS göndərmək istəyirsiniz. Bu zaman sizin iCloud-unuz olarsa, siz rahatca onu kompüterunuz vasitəsilə həyata keçirə bilərsiniz, hətta zəng edə bilərsiniz telefon yaxınlaşmadan. Bu problemlə qarşılaşmamaq üçün iCloud hesabı yaratmağa məsləhət görürəm və ən əsas şərtlərdən biri nədir? Öz real e-mailinizdən istifadə edin ki, sonradan ora mesajlar ala biləsiniz. Telefon nömrənizi iCloud hesabına bağlayın. 3 suala cavab verdiyinizdə mütləq real suallar seçin və onlara real cavabları verin. Hamısını kiçik hərflərdən istifadə edərək yazın və əsas odur ki, bir söz üstünə cavab verin. Gələcəkdə hətta kiçik hərfin, böyük hərfin çox anlamı ola biləcəkdir. Digər tərəfdə iCloud hesabınızı heç kimə verməyin, heç bir telefona yazmayın, çünki bu sizə gələcəkdə məxfi məlumatınızın başqasının əlinə keçməsi imkanı yaradacaqdır. İndi isə World Telecom təqdim etdiyi yeni iPhone 8 Plus telefonunu biz aktivləşdirəcəyik və orada iCloud hesabının yaranmasına baxacaq. Settings-i açırıq. Burada deməli sign in iPhone və yeni Apple ID yaradırıq. Ad günü, doğum tarixini əlavə eləyirik. Mütləq öz doğum tarixinizi eləyin, çünki gələcəkdə Apple ID-nin parolu yaddan çıxırsa, yəni şifrəsi yaddan çıxarsa,
bu tarix çox vacib olacaqdır. Çünki ilk növbədə bu tarixi istəyəcəkdir, yəni sistem. Artıq ad, familiya. Ola bilər, yəni artıq olan maili bura əlavə edəsiniz və ya hətta ki iCloud-da yeni e-mail almaq olar. Belə deyim də, RAM olsa, parol 8 rəqəmli və ya hərfli olmalıdır. Bir hərf böyük olmalıdır. Ona görə yəni seçirik. Yəni mən indi Azər, məsələn A böyük hərflə və ili seçirəm. Amma siz normal olaraq, yəni yadda qalan bir hər hansı bir şifrəni seçin ki, daha asan olsun sonra yadda saxlamaq. Nömrəni əlavə eləyirik ki, yəni daha secure olsun. Sizə kod gələcəkdir. O kodu bura əlavə edirik. Kod SMS-dən gəlir. Hələlik mən SIM kartı telefonu qoymamışam deyən digər telefonu gələcəkdir. Yəni bir müddətdən sonra SIM kartı artıq bu telefonu yerləşdirəcəm. Yəni bura əqrib veririk. Artıq internetə qoşulub, serverə qoşulub, yəni sizin Apple ID-ni qeydiyyata alır. O, bir müddət alır, yəni internetin sürətindən asılı olaraq və yaxud da serverin məşğuliyyətindən asılı olaraq müəyyən vaxt ala bilər. Amma hər halda çox qısa zamanda, aha, okey. Yəni, bura indi telefonunuzun kodunu əlavə edirsiniz, yəni sizdə olan kod. Burada, əgər sizin telefonda heç bir şey yoxdursa, yəni birləşdirməyə ehtiyac yoxdur. Onu demək istəyirəm ki, iPhone-un, yəni Apple iCloud ID yaratmaq çox sadədir və asandır. İndi isə yəni bura daxil oluruq və yoxlayaq, deyəlim ki, burada nələr var? iCloud-da baxırıq. Yəni bu hissədə 5 GB pulsuz olaraq təqdim olunur. Aşağı hissəsində isə baxırıq, yəni ki, hansı funksiyalar burada yerləşdirilmişdir. Şəkillərin, telefonda olan şəkillərin iCloud-da deməli sinxronlaşdırılması burada göstərilir. Optimize iPhone Storage olanda o, yəni orijinal şəkilləri iCloud-da saxlayır. Burada isə onların preview-su saxlanılır. Yəni internet olan varsa, yəni bir tıklama ilə şəkili üstünə basanda avtomatik olaraq iCloud-dan yükləyir telefona və orijinalını alırsınız. Və yaxud da ki, yəni ikinci kod Keep Originals seçmək olar. Onda şəkillərin orijinalları sizin həm telefonda, həm iCloud-da olacaqdır. Yəni, Optimize iPhone Storage daha çox yaddaşı az olan telefonlar üçün sərfələdir ki, daha çox şəkil yerləşdirmək olsun. Mail, kontaktların iCloud-da sinxronlaşdırılması çox vacibdir. Çünki bir telefonların, belə deyim də, gələcəkdə telefonunuz itərsə və yaxud da ki,
yəni tapmaq ehtiyacı olarsa başqa bir telefona sinxronlaşdırılması və yaxud da ki, kompüterə, o zaman bu yəni çox rahatdır. Kalendar da onun kimi. Reminder bu yəni istəyə bağlıdır. Notes mən yenə də məsləhət görürəm. Safari-nin birləşdirilməsi, çünki Safari-nin o yəni vkladışları və yəni yadda qalan hissələr artıq ora yəni iCloud-da olacaqdır. Home demək olar ki, biz istifadə eləmirik. Ona görə də onun olması, yəni qurulması vacib deyil ki, əlavə trafik istifadə eləsin. Game Center yəni yenə də sizə bağlıdır. Mən oyunlardan istifadə etmədiyimə görə Game Center-ı yəni istifadə etmirəm. Keychain sizin telefonda olan parolların iCloud-a sync olunmasıdır, yəni sinxronlaşdırılmasıdır. Bu çox sərfəlidir, rahatdır. Çünki yəni gələcəkdə itərsə, onları tapılması çox asan olacaq. Find My Phone bu isə çox gözəl bir funksiyadır, iCloud-un funksiyalarından biridir. Telefonunuzu bir yerdə itirsəniz və yaxud da ki, qoyub getsəniz, o zaman ora bir mesaj göndərə bilərsiniz və yaxud da blok edə bilərsiniz və yaxud da ki, yerini tapa bilərsiniz. Çox rahatlıqla da internet üzərindən başqa bir kompüterdən və yaxud da ki, başqa bir iPhone-dan o proqramı işə salaraq. Bu haqda biz gələn dəfə danışacağıq. Send Last Location çox, yəni o da maraqlı bir funksiyadır. Telefon hər hansı bir yerdə qalarsa, yəni batareya bitməmişdən öncə son yəni location-ını göndərir iCloud-a. Siz orada girib baxa bilərsiniz ki, son dəfə harda olubdur. iCloud Backup bu isə telefonu belə deyim, iCloud-a yəni arxivləşdirir tam olaraq bütün hamısını və yaxud da ki, gələcəkdə siz telefonunuzu dəyişəndə və yaxud da ki, telefonu itirsəniz, itsə və s. yeni bir telefon alan kimi öz Apple iCloud-unuzu yəni başdan yazaraq avtomatik həmin telefonun kopyasını yeni telefona edə bilərsiniz. Bu haqda da biz bir daha biraz sonra danışacağıq. iCloud Drive ya bu proqramların aşağıda göstərilən Apple proqramlarını və yaxud da ki, digər proqramlar yazıldıqca burada onları əlavə olacaqlar və siz onları burada belə deyim, iCloud-a yəni arxivləşməsini, backup-ını backup eləyəcəkdir, yəni onlara icazə verirsiniz. Əgər ehtiyac yoxdursa, əlbəttə ki, onu söndürmək olar ki, orada artıq yer tutmasın. Yəni, onu demək istəyirəm ki, iCloud-da cəmi 5 GB yer var. 5 GB çox azdır. Burada əlavə olaraq, məsələn, yer iCloud-da almaq olar. Qiymətlər çox da baha deyil, məsələn, 50 GB cəmi ayda 1 dollar eləyir. Məncə 50 GB yetərlidir. Telefonunuz 64 GB-dırsa, belə deyəlim, həmin 50 GB yetərlidir ki, sizin telefonunu şeyləsin. Çünki onun demək olar ki, bir hissəsi telefonda boş olur, bir hissəsini sistem tutur, digər proqramlar tutur. Ona görə 50 GB yetərlidir. Onu da iCloud-da yəni almaq olar çox asanlıqla. Yəni, burada öz parolinizi əlavə edirsiniz və sonradan sizə öz kredit kartınızı ora əlavə etməyi istəyəcəkdir. Yəni, burada öz yəni, kredit kartınızı və s. yazaraq avtomatik siz App Store-a da yəni, ödənişli account yaradırsınız və gələcəkdə hətta pullu proqramları da ala bilərsiniz və hər ay sizin o əlavə aldığınız hissənin pulunu oradan avtomatik olaraq siləcəkdir. Yəni iCloud haqqında, yəni yaradılması haqqında bu qədər. Artıq hesabınız var, məlumatınız iCloud-da sinxronlaşdırılıb və siz rahat artıq yata bilərsiniz. Hətta yeni telefon alanda belə ona öz iCloud hesabınızı əlavə etməklə tam məlumatı telefonunuza yükləyə biləcək. Yeni telefon alanda ora tam olaraq bərpa edərək tam sizin orijinal telefonunuzun və yaxud ki, əski telefonunuzun kopyasını yaradırsınız. Find My Phone, Family Sharing, kompüterlərlə iPhone-un istifadəsi barədə məlumatı gələn videolarımda paylaşacağım sizinlə. Nəzərinizə çatdırmaq istəyirəm ki, ən sərfəli qiymətlər və yeni orijinal malları Multicom şəbəkəsindən əldə etmək olar.
Gəlin bu video ilə paylaşaq ki, Molla Nəsrəddin demişkən, bilməyənlər bilənlərə məlumatı çatdırsınlar. Xoş günlər.